Müsahibim Azərbaycanın xarici siyasət məsələləri üzrə keçmiş dövlət müşaviri Vəfa Quluzadədir. Bugün Vilnius'da Avropa İttifaqının şərq tərəfdaşlığı üzrə zirvə toplantısı keçirilir. Azərbaycanın burada iştirakı nə verəcəkdir? Azərbaycanın Vilnius'da iştirakı sözsüz ki, əhəmiyyətli hadisədir. Bu, ondan xəbər verir ki, Azərbaycan deməli, Avropa İttifaqına tərəf gedir. Yəni, bu proses çoxdan başlayıbdır. Bir çox məsələlərdə Azərbaycan xeyli irəliyibdir. Lakin eyni zamanda Azərbaycanın deməli Avropa İttifaqının deməli tərəfdaşı olmaq üçün, sonra isə üzvü olmaq üçün Azərbaycanda geniş miqyaslı islahatlar keçirməlidir. Və ələxsus bu islahatlar həm iqtisadi sahə, həm də ki deməli demokratiya məsələləri, həm də ki vətəndaş cəmiyyətinin yaradılması istiqamətində aparılan deməli işlər olmalıdır. Mən hesab edirəm ki, proses gedir və Azərbaycan əzəl-axır Avropanın bir hissəsi olacaqdır. Amma Azərbaycanın ictimai fikri, ictimaiyyəti, qeyri-hökumət təşkilatları ölkənin Avropa İttifaqının şərq tərəfdaşlığı proqramı çərçivəsində assosiativ saziş imzalamağa çağırır. Yəni, hökumətin fikri ilə ictimai rəy arasında bir qədər ziddiyyət var. Münasibətiniz? Hesab edirəm ki, bu təbii haldır. Çünki Azərbaycan Sovet İttifaqı çökəndən sonra birdən-birə demokratik ölkə ola bilməzdi. Və olmadı da, demokrasiyaya doğru addım ba addım Azərbaycan hərəkət edir və edəcəkdir. Məsələ ondan ibarətdir ki, bizim strukturumuz keçmiş Sovet strukturudur. Sovetlər ölkəsində də ictimai rəy ölkədəki üsul idarədən həmişə daha qabaqçıl olub, daha öndə gedib. Lakin bu ictimai rəy birdən-birə deməli özünü reallaşdıra bilməyibdir. Yalnız Sovet İttifaqı çökəndən sonra bütün Sovet ərazisində yavaş-yavaş bu deməli ictimailəşməyə başlayır və irəli gedir. Ona görə Azərbaycan da elə. Azərbaycanda bu indiki mövcud olan ictimai rəy bir müddət keçəndən sonra adi bir hala çevriləcəkdir. Azərbaycanla Avropa İttifaqı dövlətləri arasında iqtisadi əlaqələrin inkişaf tempi necədir? Reallığa uyğundurmu? Azərbaycanın Avropa İttifaqına iqtisadi inteqrasiyası mən hesab edirəm ki, yaxşı templə gedir. Sovet İttifaqı çökəndən sonra Azərbaycan neft kontraktlarını imzaladı. Azərbaycandan deməli Bakı-Ceyhan və başqa kommunikasiyalar Avropaya doğru getdi. Bunların hamısı olduqca müsbət hallardır. Azərbaycanı keçmiş Sovet Respublikasından artıq qərb bir deməli qurumuna çevrilməyə doğru atılan addımlardır. Bu addımlar qaçılmazdır, onlar atılır və iqtisadi uğurlar, iqtisadi deməli inteqrasiya başqa cəhətdən də deməli demokratiyanın bərqərar olmasına gətirib çıxaracaqdır. Çünki azad iqtisadiyyat azad cəmiyyət tələb edir. Azad iqtisadiyyat olan ölkədə azad cəmiyyət yoxdursa, bu böyük bir ziddiyyətdir. Və bu ziddiyyət də mən çox arzu edərdim ki, evolyusiya yolu ilə addım ba addım həyata keçsin. Avropa İttifaqına inteqrasiyanın siyasi riskləri nədən ibarətdir? Çünki Ermənistan və Ukrayna hökumətləri bu risklərə bir qədər tab gətirə bilmədi. Gürcüstan və Moldova isə tab gətirdi. Azərbaycan üçün siyasi riskləri nədir? Region üçün siyasi riskləri nə ola bilər? Bilirsinizmi, mən hesab edirəm ki, əslində iqtisadi baxımdan Azərbaycanın həm Gürcüstandan, həm Moldovadan Avropa İttifaqına getməyə imkanları daha artıqdır. Bəli, risklər ola bilər. Amma ki, əgər biz deməli Avropalı olmaq istəyiriksə və Avropa İttifaqının bir hissəsi olmaq istəyiriksə, bu risklərə getmək lazımdır. Sözsüz ki, hakimiyyət bu risklərə getməkdən deməli çəkinir. Niyə görə çəkinir? Çünki birinci növbədə bu cür risklər hakimiyyətin özünə deməli qeyri, deməli nə cür deyirim sizə, deməli komfort bir şərait yarada bilər. Çünki bir çox məsələlərdə Avropa İttifaqına inteqrasiya, əgər iqtisadi məsələləri çıxsaq, başqa məsələlərdə insan hüquqları, ondan sonraki ölkədə siyasi islahatlar, bunlar hamısı deməli hakimiyyət üçün elə şərait yarada bilər ki, bu hakimiyyət gərək dəyişsin. Hakimiyyət dəyişməyə hazırdırmı? Və belə arzusu varmı? Və budur əsas məsələ. Həm Ukraynada, həm bizdə, həm başqalarında. Gürcüstanda böyük proqres oldu. Gürcüstanda Saakaşvilinin apardığı islahatlar nəticəsində ölkədə deməli
qanuni surətdə hakimiyyətin dəyişməsi mümkün oldu. İndi başqa ölkələrdə də, keçmiş Sovet ölkələrində bu baş verməlidir. Birinci növbədə Rusiyada. Baxın, görün, Rusiyada Putin artıq demək olar ki, dördüncü dəfədir hakimiyyətdə qalır müxtəlif fəndlərlə. Amma ki, əslində dəyişməli idi və bu dəyişməyə də, bilirsinizmi, qeyri-adi bir şey kimi baxmaq lazım deyil. Əsas problem bundan ibarətdir. Ona görə mən hesab edirəm ki, Azərbaycanın imkanları çox genişdir. Bu imkanları həyata keçirmək üçün siyasi islahatlar da baş verməlidir. Siyasi islahatlar olmadan biz Avropa İttifaqına inteqrasiya edə bilməyəcəyik.